Və biz ifaya keçəcəyik Qarabağ bülbülləri. Əslində tarix muzeyindən danışırıq. Elə Qarabağ bülbüllərinin özü də tariximizin ayrılmaz bir parçasıdır. Mənəvi mədəniyyətimizdir. Əlbəttə. Və instrumental ifaya keçəcəyik uşaqlar. Amma xahiş edirik ki, bir dəqiqəli ifa olmasın. Heç olmasa bir əməlli başlı bizim üçün bir instrumental musiqi təqdim edeyim. Tərəkəmə nə gözəl. Məmnuniyyətlə qulaq saçıyıq, buyursunlar. Thank you.
Çox bir növ qarmonun solu ifası idi. Abalaca çıxılı qız o qədər şirin oynadı. İstedadlı balamız Səbuhi və şirin bir balaca qız gözəldir. Balaca xanım xatın gözəldir. İfa elədi. Uşaqlar, çox sağ olun. Minnətdarıq.